Azərbaycan Avropa Hərəkatının sədri Ramin Hacılı həbs olunub. Bu barədə Baş Prokurorluqdan məlumat verilib. Bildirilib ki, Ramin Hacılı Baş Prokurorluğun istintaq idarəsində istintaq olunan cinayət işi üzrə təqsirləndirilən şəxs qismində cəlb edilməklə barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, o, Almaniyadan deportasiya olunan Azərbaycan vətəndaşlarının ifadəsi əsasında həbs olunub.